Müstəqillik elə bir nemətdir ki, hər bir xalq, hər bir dövlət uzun illər və əsrlər boyu bunun həsrətində olur. Onu qazanmaq ola bilsin ki, bir qədər asandır. Ancaq müstəqilliyi qorumaq, saxlamaq, onu əbədi etmək təbii ki, bu çox bir çətin işdir. Və məhz qazandığımız müstəqilliyimizi ulu öndərimiz Heydər Əliyevin qətiyyəti, Heydər Əliyevin xalqına, dövlətinə sevgisi sayəsində bu müstəqillik qorundu, saxlanıldı və əbədi olmaq istiqamətində böyük bir yol götürübdür. Bu günlərim dünya xəritəsində bir zərrə qədər görünən Azərbaycan, müstəqil Azərbaycan az qala dünyanın özü qədər böyüyübdür. Bu çox şirin nemətdir, bu çox əvəzsiz bir nemətdir. Müstəqilik, öz dilimizdə danışırıq. Müstəqilik, öz sərvətimizin, öz dövlətimizin insanlarının, onun nemətinin, maddi və mənəvi nemətinin sahibiyik və müstəqilik bütün dünyaya göstərir ki, Azərbaycan adlı bir dövlət var, bir məmləkət var və bu günlərim məhz Azərbaycanın paytaxtı Bakı, Azərbaycanımız hesab edirəm ki, bütün dünya azərbaycanlıların öz evidir, öz məbədidir. Bu günlərim harada Azərbaycan adı səslənirsə, harada Azərbaycan adı çağırılırsa, harada Azərbaycan bayrağı qaldırılırsa, dünya azərbaycanlıları ona deməli qarşısında baş əyirlər və fəxr qürur duyurlar. Bax, budur müstəqillik. Və məhz möhtərəm prezidentimiz, ali baş komandanımız cənab İlham Əliyevin rəhbərliyi ilə ulu öndərimizin o əbədiyyətə doğru qurumuş, yaratmış olduğu müstəqil Azərbaycan hesab edirəm ki, bundan sonra da xalqımızın, millətimizin, övladlarımızın, azərbaycanlıların xoş gələcəyinə xidmət edəcəkdir. Azərbaycan, ulu öndərimiz dediyi kimi, dünyaya bir günəş kimi doğubdur və bundan sonra da onun şöləsində, onun işığında dünya azərbaycanlıları bu yolu davam etdirəcəklər.